Bura göl deyil, su basmış əkin sahəsidir. Azərbaycanda hər il su basma hadisələri olur və Aqrar Sığorta Fondu tərəfindən ən çox ödənilən hadisələrdən biri də məhz əkin sahələrinin su basmasıdır. Son 3 ildə, yəni 2023, 24 və 25-ci illərdə Aqrar Sığorta Fondu su basmış əkin sahələrinə və onlara dəyən zərərlərə görə fermerlərə 5 milyon manat sığorta ödənişi ödəyibdir. Hər il ölkəmizdə təxminən 6-7 min hektar ərazini su basır. Bu, sığortalanmış sahələrə aiddir. Sığortalanmamış real sahələr isə bundan 3-4 dəfə artıqdır və hansı ki, onlar da su basma riski ilə üzləşirlər və zərərə düşürlər. Belə halların qarşısını almaq üçün, belə hallarla üzləşməmək üçün Aqrar Sığorta Fondunda əkin sahəsini sığortalatmaq lazımdır. Dövlətin güzəştli aqrar sığortası ilə 50% endirimlə, dövlət tərəfindən təqdim olunan endirimlə əkin sahəsini sığortalamaq lazımdır. Bunun üçün heç nə eləmək lazım deyil, 1651-ə zəng etmək lazımdır. Aqrar Sığorta Fondu tərəfindən əkin sahəsi sığortalanır. Təkcə su basma riskindən yox, digər 30-a yaxın başqa risklərdən də sığortalanır. Amma bunu vaxtında eləmək lazımdır.